Sağ ol, bu belə. Bəlkə açıqlayarsınız, nə vaxt inşallah olacaq, ya da olur da. Bəlkə mənə. Bizdə hətta nişan üzüyü də var, zəhmət olmasın. Ayşə danışsın da. Buyurun. Sonra mən danışam. Turalla nişanımız olub. Nişanımız olub, toy hazırlaşırıq. Amma toyun nə vaxt olacağı hələ məlum deyil, dəqiqləşdirilməyib. Onu hələ razılaşmamışıq öz aramızda. Ki o nə vaxt olacaq. Bəs nəyə görə bu qədər sevgi saxlanır? Bu qədər zaman sevgi saxlanır? Bilirsiniz, kifayət qədər vaxt lazım idi yəni bunu deməyə. Bu da ekstremal oldu. Yəni mən istəməzdim onu burada belə açıqlayım. Bütün hallarda vaxtı çatanda görə. Və mən hər halda Space-dən kimlərsə dəvət edəcəm nişanımı burada. Əlbəttə. Bir də bu şəxsi həyatda onun hər halda gizli qalmağı daha məsləhət idi. Yəni o burada açıq elan olması bir şey yox. Televiziyanın qanunudur. Ümumiyyətlə bizdə şirkətdə əksəriyyət burada çalışdığı əməkdaşlarınla ailə həyatı qurur. Birləşirlər də, yəni belə demək mümkünsə bütün hallarda. Və mən istəməzdim bunu efir vasitəsilə belə desin. İndi deyirsiniz, problem yoxdur yəni, açıqlaya bilərsiniz heç bir. Allah xoş. Çox sağ olun, çox sağ olun. Bizim qədəri Fatma Amerikaya yola düşür, ona uğurlar arzulayıram buradan. Hər halda Turalla toyumuza yəqin ki, gəlib çatacaq. Yəni biz toyda onun öz yeri olacaq, xüsusi yeri olacaq, biz gözləyirik onu. Uzun müddət efirdən uzaqlaşan qızların, yəni Ayşə ilə Fatmanı axtaran gözlərə göz aydınlığı vermək istəyirik. Biz onları tapdıq və göstərdik. Ardı hələ davam edir. Tez-tez zəng vurub çardağın otağına bağlayın deyərək, bəs o qızlar hanı, hardadılar, niyə efirə çıxmırlar, biz onlarla necə görüşə bilərik kimi suallara bir dəfəli cavab vermək üçün onları göz önünə gətiririk. Valla bu bir zarafat idi, bu bir aprel zarafatı idi. Təbii ki, ya Fatma Amerikaya getməyə hazırlaşmır və yaxud da mən... yəni bunun hələ ki vaxt var İdris. Belə ki, sən tamaşaçılarımızı çaşbaş salmış. Ayşə hara getdi, Fatma hara getdi. Bəli, Fatma da yəqin ki, ürək sözləri var bu zarafatlarla əlaqədə. Amma yaxşı idi orada, yəni onu Amerika yola salmağımız. Mən ən çox hoşuma gələn... Çox uğurlu alındı belə, çox ciddi sifətlə danışa bildim. Çox təvəllik atlatma. Amma əvvəl çəkicdən əvvəl çox gülmək, gülüş isterikasındaydım, amma yaxşı ki, ciddi alındı, inan. Söhbət ondan getmədi, yəni biz qərarı aldıq ki, bir aprel necə zarafat eləyə bilərik, yəni bir aprel xüsusi gün olduğu üçün biz də təbii ki, bundan yan qalmamalıdır çardaq proqram olaraq. Sadəcə fikirləşəndə bu dahi yani ideyə İdrisin beynində gəldi ki, bəlkə belə bir şey eləyək. və biz də razılaşdıq. Nədənsə razılaşdığımı razılaşmaya bilərdi təbii ki. Yaxın zamanlarda Ayşənin proyekti bayırdı. Mən gecikirəm, biz gedik, xayiş edəm. Yox, xayiş edəm bunun haqqında bir məlumat verin də, nə olar? Bir cümlə ilə. Nə, yəni nə maraqlandırırsınız yəni? Gəl Ayşən, hay qızlar. Bir olmağınız haqqında. Gəl bəs. Bir cümlə, sadəcə bir cümlə. Anne, nə demək? Nə gəldi yanmalar? Problem yoxdur yəni, açıqlaya bilərsiniz heç bir problem. Oldu, Allah xoş gəlir. Çox sağ olun, çox sağ olun. Biz gözləyirik onu. Böyük səbirsizlik.